Salam, mən Ruslan Nəsibov, Mərkəzi Gömrük Hospitalının travmatologiya və ortopediya ixtisası üzrə 2-ci kurs həkim rezidentiyəm. İxtisasım üzrə rezidentura təhsil müddətim 5 il təşkil edir. Burada Mərkəzi Gömrük Hospitalının travmatologiya və ortopediya şöbəsinin rəisi Dr. Ramin Rzayev və travmatoloq ortoped Dr. Müseyib Əhmədovun rəhbərliyi altında xəstələrin qəbulu, müayinəsi, diaqnostikası və müalicə üsullarına yiyələnirəm. Ümumiyyətlə, mən həm elmi, həm praktiki ixtisaslaşıram. Hal-hazırda stasionar şöbədəyik və bugün 2 əməliyyatımızı uğurla icra etmişik. Birinci icra etdiyimiz əməliyyat xəstə qadın 65 yaşında bilateral qonartroz, yəni sağ və sol diz oynaqlarının 3-cü, 4-cü dərəcəli deformasiya edici osteoartrozu diaqnozu ilə sağ diz oynağının total endoprotezləşdirilməsi əməliyyatı, artroplastikası icra edilmişdir. İkinci icra etdiyimiz əməliyyat xəstə kişi 25 yaşında sağ diz oynağının ön çarpaz bağının travmatik tam qat qopması diaqnozu ilə artroskopik üsulla diz oynağının ön çarpaz bağının rekonstruksiyası, plastikası əməliyyatı icra edilmişdir. Hal-hazırda hər iki xəstənin vəziyyəti stabildir və bir neçə gün stasionar şöbədə həkim nəzarətində olduqdan sonra kafi vəziyyətdə evə ambulator müalicəyə buraxılacaqlar. Mərkəzi Gömrük Hospitalında həkim rezidentlər üçün yaradılan şəraitə görə Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin rəisi cənab Ceyhun Məmmədova, hospitalın baş həkimi Bəxtiyar Musayevə, Dr. Ramin Rzayev, Dr. Müseyib Əhmədov və personala təşəkkür edirəm. Sağ olun.